Daha iki Azərbaycanlı futbolçu Türkiye klubunda çıxış edəcək. Bunlar Yevlax Futbol Məktəbinin yetirməsi Azər Səfərli və Ceyhun Əhmədovdur. Onlar Türkiye Bal Ligasının təmsilçisi Bafrasporla anlaşıblar. Bal Ligasının iddialı klublarından olan Bafraspor həm yerlilərimizlə bir illik müqavilə bağlayıb. Yevlax komandasında Karvanda oynayan, yəni keçən il bir yerdə oynadığımız Ceyhun Əhmədovdur. Bir yerdə oynuyorduk keçən il. O da geldi, ikimiz de beğendiler, ikimiz de komandaya getirdiler, ikimiz de bir illik müqavilə bağlamışıq. Həm yerlilərimiz Samsun şəhərini təmsil edən Bafrasporda artıq 5 oyun keçiriblər. Onlar artıq klubun əsas heyətinin üzvünə çevriliblər.